Bu arada Azerbaycan əhalisinin döyüşməyə hazır olan ölkələr sırasında yeri müəyyənləşib. Bu barədə Birləşmiş Ştatların beynəlxalq araşdırma şirkəti olan Qalupun apardığı sorğunun nəticəsində qeyd olunur. Sorğuda iştirak edən Azerbaycan əhalisinin 85% ölkəsi üçün döyüşməyə hazır olduğunu bildirib. Bu isə ölkəmizin siyahıda 6-cı yerdə qruplaşmasına səbəb olub. Siyahıya 94% göstərici ilə Mərakeş liderliyi eləyir. Türkiyə 73% ilə 12-ci, Birləşmiş Ştatlar 44% göstərici ilə 39-cu sıradadır. Gürcüstan 76% ilə 9-cu, Ermənistan 72% ilə 15-ci, Rusiya 59% ilə 27-ci yerdə qərarlaşıb. Siyahıda ön sıralarda əsasən müsəlman, son sıralarda isə Avropa ölkələri qərarlaşıb.